Salam əziz izləyicilər, xoş gördük hər birinizi. İlk öncə videolarıma dəstək üçün zəhmət olmasa videoları like edib kanala abunə olmağı unutmayın. Bu kanalın böyüməsi üçün çox vacibdir. Bugün sizinlə çox asan, çox rahat bir piroq resepti, çox dadlı bir piroq reseptini bölüşmək istəyirəm. Bunun üçün 5 stəkan unu ələkdən keçirdirik və üzərinə 2 stəkan çay ölçüsü stəkanı şəkər tozu əlavə edirəm, qarışdırırıq və daha sonra 1 paket vanil, 1 paket qabartma tozunu da əlavə edib unla qarışdırırıq ki, çünki qabartma tozu və vanil una qarışanda xəmrimiz çox gözəl yumuşaq olur, mütləq una qarışmalıdır. Və 3 dənə yumurtanı qırdıq, əlavə etdik. Yarım stəkan süd, yarım stəkan duru yağ və 1 stəkandan 2 barmaq ölçüsü aşağı qatıq əlavə edirəm. Qatığın üzərinə də yarım çay qaşığı soda əlavə edib qarışdırıram və kütləyə əlavə etdikdən sonra xəmir yoğururam. Qeyd edim ki, xəmir belə ələ yapışan olur, yəni narahat olmayın, bu formada olmalıdır. Yəni, xəmir nə qədər yumuşaq olarsa, hansı şirniyyət olur olsun, o zaman daha yumuşaq, daha qəşəng çıxır. Və gördüyünüz kimi xəmirimizi, qaba listimizi öncədən yağlamışıq, əlavə edirik və yaymağa çalışırıq. Daha sonra istənilən mürəbbədən istifadə edə bilərsiniz. Mənim uşaqlarım incir sevdiyi üçün istifadə etmişəm. Amma əriklə şəftəli daha möhtəşəm alınır. Yəni istənilən mürəbbədən 1 stəkan mürəbbə cem halına gətiririk. Ceminiz varsa cemdə istifadə edə bilərsiniz. Çox qəşəng olur. Gətiririk bu hala. Daha sonra 1 ədəd alma çəkirəm və əlavə edirəm və 1 stəkan qoz, hətta 1 stəkandan artıq oldu məndə qoz və bunları da yenə blenderdən keçirdirəm, görürsünüz, qarışdırıram, gördünüz bu hala gəldi, artıq xırdalanıb, yəni istəyəndə bundan xırda da edə bilər, amma yəni bu qədəri məncə kifayət edir və xəmrimizin üzərinə bunu əlavə edib yayıram, xəmir bütün üzərinə yayıram, çox rahat yayılır, yəni heç də narahat yayılmır, çox rahat yayılacaq. Yaydıqdan sonra xəmirimizdən biraz, yəni divin sivirməmişdim qabın, necə deyərlər, o qalan xəmirə biraz un əlavə edib, bir xörək qaşığı duru yağ əlavə edib əlavə xəmir edirəm. Yəni, bərk xəmir olsun. Bu bərk xəmirdən xəmirimizin üzəri üçün hörg edəcəyik və belə etdikdən sonra üzərindən oxlayla edirəm. Belə lentvari alınır və üzərinə düzürəm. Gördüyünüz kimi bu formada istənilən cür edə bilərsiniz. İstənilən formanı edə bilərsiniz. Və bunu etdikdən sonra həmin bu xəmirə yumurta, fırça ilə yumurta alıram. Daha sonra 200 dərəcə sobada təxminən 20-30 dəqiqə arasında bişir və çöplə bişməyini də yoxlayırıq. Əgər çöpdə gəlmirsə, deməli, artıq bişibdir. Görürsünüz, çox gözəl bişib, inanın, yumuşaqdır. Adətən belə resiplər eləyəndə bərk olur, amma bu çox yumuşaq alındı, çox gözəl, siz də sınayın. Təşəkkür edirəm.